Ukraynanın öz ərazisindən Rusiyaya zərbə endirmək üçün Britaniyanın verdiyi silahlardan istifadə etmək hüququ var. Bunu Böyük Britaniyanın Xarici İşlər Naziri David Cameron Kiyevə səfəri zamanı Reuters müsahibəsində deyib. O əlavə edib ki, bu silahlardan necə istifadə olunacağına qərar vermək Ukraynadan asılıdır. Maraqlıdır ki, Qərb Ukraynaya silah tədarükündə daim Rusiyaya zərbə endirməyin şərtini qoydu. Amma bu dəfə bu fikir ilk dəfə işlədilir. Rusiya Ukraynanın daxilinə zərbələr endirdiyi kimi Ukraynanın da Rusiyanın daxilini hədəf almaq hüququ var. Bunu Ukraynanın özünü müdafiə ehtiyacı kimi də başa düşə bilərsiniz, deyə David Cameron vurğulayıb. Britaniyalı nazir müsahibəsində Ukraynaya 3 milyard funt sterlinglik hərbi yardım vədi də verib. Rəsmi Kiyev Böyük Britaniya diplomatına göstərdiyi dəstəyə görə təşəkkür edib. Lakin o Ukraynaya yeni yardım paketində silahların mümkün qədər tez çatdırılmasının vacibliyini vurğulayıb. İlk növbədə zirehli texnika, döyüş sursatı və müxtəlif növ raketlər lazımdır, deyə Zelenski əlavə edib. Qeyd edək ki, Finlandiya və Latviyada Ukraynanın özünü müdafiə etmək üçün təqdim etdikləri silahlardan, o cümlədən Rusiyaya zərbələr endirmək hüququnu dəstəklədiklərini bildiriblər.